Qarşıdan Ramazan ayı gəlir. Bu ay sizin üçün nə ifadə edir? Onu deyə bilərəm ki, yəni Quranda belə bir ayə var ki, yəni ey Məhəmməd, ümmətinə de ki, oruc onlar üçün vacib buyuruldu. Yəni Allah tərəfindən gələn əmrdirsə, hökmdirsə, biz bunu yerinə yetirməliyik bir Allah bəndəsi kimi. Yəni əgər bu işdən Allahın xoşu gəlirsə, yəni belə deyək, o ayədə deyilmir ki, ey adam övladı və ya ey insanlar. Burada Allah öz elçisinə onu xitabən deyir və onun elçisi də bizə, yəni biz onun ümməti olaraq orucluğu yerinə yetiririk. Yəni mənim ağlımda belə də orucluq ayı indi bu Allah tərəfindən göndərilən bir müqəddəs aydırsa, bu ayın öz bərəkəti, yəni öz necə deyim, məqamı çox böyükdür. Yəni Allah yanında xüsusi bir yeri dəyəri olan bir aydır. Mən belə fikirləşirəm. Bu ay bizim müqəddəs ayımızdır. Bu ay saflıq, paçlıq ayıdır. Gözəl aydır, müqəddəs aydır. İnsanların bir-birindən bərabərləşdiyi, bərabər can deyib, can eşitməli olduğu aydır. Mənim üçün heç nə. Yəni, ümumiyyətlə, bu ay haqqında məlumatınız var mı? Var, əlbəttə. Ramazanda oruç tuturlar. Bu, İslamdan əvvəl bir çox dinlərdə də var. Müxtəlif dinlərdə də, yəni, xristiyanlıqda, qədim Misirdə də deyəsən, din ayını olub. İndi İslamda da daha köklü bir ənənə olaraq var. Mən dinsiz olduğuma görə heç bir mənası yoxdur. Ancaq müsəlmanların dini adət-ənəsi deyə hörmət edirəm. Gecəndə iftarda iştirak edirəm. Dostlarımızda, ailəmizdə müsəlman insanlar var. Yəni belə şəxsi olaraq heç nə, amma xalqın bayramıdırsa da mənə xoş. Yəni qatılıram, xoş niyyətli bir bayramdırsa, insanlar bir-birindən deyib gülürsə, bayramlığa gedirsə, bu xoş olar ancaq bizim üçün. Gözəl aydır, hər müsəlman üçün gözəl bir aydınmaz. Bu ayda oruc tutmaq fikriniz var, yəni ümumiyyətlə tutmuşsunuz mu oruc siz? Tuturam, bağır şəraitə də, indi işdə, işləyirəm ağır işdə, indi bağırın o şərait də alınmır da, Allah qurbanam. Amma belə tutmaq hər insanın müsəlmanın borcudur, ancaq. Qarşıdan müqəddəs Ramazana gəlir. Ramazan ayı özü, belə deyim, bərəkətli aylardandır, hansı ki bizim bu 12 ay içərisində orucluq ayıdır Ramazan ayı. Yəni, belə deyim, mənə üçün onu ifadə edir ki, yəni bizim dinimizdə də var bu ay. Ayda nə olur? Oruc tutmaq. Oruc tutaq, ibadətimizi eləyək, bu qədər. Başqa nə ifadə edə bilər ki? Bu 12 ayda ən müqəddəs aydan biridir. Ən müqəddəs aydır, belə baxaq. Bu ayda Qədir gecəsi var, hansı ki, indi Qədir gecəsinin tarixi bilinmir, hansı tarixdədir, Ramazan orucluq vaxtında bu aydadır. Quran-ı Kərim nazil olunmuşdu, ona görə də Allah bu ayı biz üçün müqəddəs saymışdı, hansı cəhətdən, çünki bu ayda əgər biz daha çox ibadət etsək, eləsək, mələklər bizə daha yaxın olur, bizim yanımızda olur da, yəni bizim etdiyimiz ibadət, tutduğumuz orucdur, bu daha çox bizə savab gətirir, həm bizim günahlarımız bağışlanır. Bu ay bizim üçün çox qəşəng bir aydır. Necə deyim, insanların elə bir ki, sağlamlığı üçün olan bir şeydir. Hər bir müsəlman tutmalıdır bu Ramazan ayında orucunu. Məncə bu qədər. Mən ilk öncə bütün İslam dünyasını, müsəlmanlı bir dünyasını İslam Ramazan gəlişilə müqəddəs gününə çox ürəkdən təbrik edirəm. Çünki bu elmi cəhətdən araşdırılmış, öz məhəyyətini, ölüm İslamın ispatını tapmış bir müqəddəs aydır. Paklanmaq, düşüncə təhərrüdlərindən sağlamlaşmaq fiziki cəhətdən çox əhəmiyyətli bir haldır və insan ömrü üçün yaşanılan bütün anlar üçün gərəkli olan, çox lazımlı olan, sağlamlığımız üçün, sağlam düşüncəmiz üçün, insanlıq üçün vacib olan bir əməllərin salih olan aydır. İnsan bu ayda paklaşır həm fiziki cəhətdən, həm ruhən. Ac qalmaq, bu deməkdir, öyle insan acından öləcək. Ac qalmaq əslində ruhən insanın sağlamlaşmasıdır. Yəni biz bədənin orqanizminə bir ay istirahət veririk. Mən yaxşı olar ki, insanlar bu ay tamamilə təbii qidalarla qidalansınlar, tam sağlamlaşa bilsinlər. Çünki biz bişmiş qidaların insan orqanizminə uyğun olmayan qidalarla qidalanırıq, bu orqanizm həddən ziyada çirklənirik. Toksinlərlə, şlaklarla dolur bədənimiz. Ancaq bir ay müddətində bunlar bədəndə gedən çox sürətli oksidləşmə reaksiyası nəticəsində yanıb tamamilə sıradan çıxır və insan tamamilə zəhinində paçlaşır, sağlamlaşır. Və bunun zehinə nə əlaqəsi? Bax bunu deyim. İnsan qan
İslam tərkibi demişdik ki, insanın beyin qatlarına, kürələrinə qan sürətli işləyir və təmiz durulaşmış qan o beyin kürəsi olan çişikləri də oradan çıxarır və insan səbrinlə, dözümünlə, təmkinlə, iradəsinin gücünlə hər şeyə qalib gəlmək müəssər olur. Ona görə İslam bəşəriyyətin sağlamlaşması üçün lazım olan bir haldır və bu təkcə indi deyil, bu insan yaranan gündən bu ayda öz bədənini, orqanizmini sağlam saxlamaq üçün keçirdiyi ən ümdə, ən önəmli tədbirlərdən biridir. Və bu bütün dinlərdə də var. Təkcə İslamda deyil bu. Əslində bütün dinlərdə bu rus var. Post deyir ruslar. Post saxlayırlar onlar. Başqa, hətta bizim qonşuluqda mən Moskvada olanda bir qaraçılar yaşadı. Onları da bir müqəddəs. Onlar yalnız bişmiş paxla bitkilərindən qidalanırlar. Yəni hindilərdə də var. Onlar yalnız düyü yeyirlər. Çinlərdə də var. Onlar yalnız düyü yeyirlər, süd məhsulları içirlər. Bu çox önəmli bir haldır. Mən hər kəsə bu müqəddəs ayda qorxmasınlar. Şəkər xəstəliyi olanlar, hətta xərçəng xəstəliyi olanlar, onlar imanla, inanla özlərini proqramlaşdırsalar İslam əslində başdan ayağa çox təsadüfən düşmüşük ki, çox siz İslamı dərin bilən bir adam amma mən rastlaşmışsınız və insan özünü proqramlaşdırmaqla bütün metodlara, bütün sağlamlığı deyilir, o istədiyi nəticəyə əldə edə bilər. Biz hər səhər durub imsak vaxtı deyirik ki, mən bugün oruç tutacağım, qürbətən illallah, sən bədəni proqramlaşırsın. Bədənin bütün üzvləri, hüceyrələri bu proqram əsasında gün ərzində hərəkət eləyə başlayır. Bu nə demək? Sən əlini su içməlisən, yadın qalışır ki, proqramlaşır, bədən tormudur. Avtomatik olaraq bu beyin hüceyrələri şəklindən qavranan bu siqnal gəlirsən, içməməlisən. Ona görə də mən arzu edirəm, hər kəs İslama, təkcə İslama tapınmaqla deyil, ümumiyyətlə, oruç özü İslam oldu, olmadı, insanlıq üçündür, ibadət əhli olmayan üçün çox vacib olan bir şeydir. Məhz üstəgəl ibadət olanda bu daha mükəmməl nəticə verə bilir. Çünki duaların özü, rusların bir sözü var, malit və akışraydı orqanizm. Yəni, dua orqanizmi təmizləyir, həqiqətən də bu belədir. Biz ətrafımızdakı oturduğumuz duaların özümüzə qayıdılıb bu meyrank təsirindən təzən özümüzdə saflaşma, durulma hiss edirik və həqiqətən duruluruq. Mən xalqımıza təmkin və dözüm arzulayan biz həqiqətən orucu tuta bilək, hamımıza bu uğurlu Ramazanı, xoş diləkli Ramazanı arzulayam. Bəzi qədimdə də belə düşüncələr var. Əbdürrəhman Camir yazır ki, oruç tutmaq çörəyə qənaətdir. Əslində bu böyük bir səhv fikirdir. Əslində oruçluq insanın sağlamlığı üçün lazım olan ən birinci şərtdir. Çünki bir il ərzində orqanizmə yeyilən artıq qidalardan bədən təmizlənir, saflaşır. Sizə çox təşəkkür edirəm, çox sağ olun.